Yeri gəlmişkən, Prezident İlham Əliyev MDB Dövlət Başçıları Şurasının iclasında iştirak etmək üçün Türkmənistana işgüzar səfərə gedib, Aşqabad Beynəlxalq Hava Limanında Prezident İlham Əliyevi MDB İcraiyyə Komitəsinin sədri, İcra Katibi Aparatının rəhbəri Sergey Brutin, Türkmənistan Nazirlər Kabineti sədrinin müavini SM Murad Oraz Gəldiyev və digər yüksək vəzifəli şəxslər qarşılayıblar. Səfər çərçivəsində Türkmənistan və Azərbaycan prezidentləri arasında görüş keçirilib, dövlət başçısı Moldova prezidenti Igor Dodonla da görüşüb.